dedi ki, bütün insanlar gəlib bura axışır. Yəni qiymət ucuz olan ev əşyaları gəlib buradan alır. Həm paltarlar, həm nə bilim, hər bir şeylə ət çəkən, toz soran, televizor, işləmiş mallar burada satıb alıcılar da gəlib alır. İstəsə siz də gəlib buradan ala bilərsiniz. Əziz izləyicilər, gördüyünüz kimi millət var. İstəsə siz də gəlib buradan ala bilərsiniz. Birazdan çəkiləcək. Salam əşi qardaş, xeyirlə gəlmişdiniz burada aynıları satmağa. Zəhmət edirsə aynı saatda məlumat verərdiniz. Qiymətlər neçədir? 15 manat. Neçədir? 8 manat. 10 manat. Belə aparatım var. 5 manat. 5-ə. Gördük 2 manat, 1 manat əlimizə gələndir bunlardan. Siz de alıcılar gelip alanda razı kalır da. Razı, razı, razı. Ne dedi? Bu haber. Ha, sakla. Ramazan ne verir ki? Sen ne söylüyorsun? Size en çok hansı mallar gelir? En çok bizde hep kraktar. Kraktar da. Ne açar şu vardı. Sonra devri ve bir şeylerdi. Zamuklardı. Yok, hiç korkuyorsun. Ne aparatı vardı, diğerlerdi, ne bileyim, böyle gidişlerdi, hamısı. Yani bunların hamısı sağlamdı da. Hamısı sağlamdı. Oldu, çok sağlamdı. Sağ olun. Bazarın əhval ruhiyyə saklan deyə bilərsin. Bazarın əyalı. Yani ağzıra yaşadı. Əyalı. Oldu, çok sağlamdı. Sağ olun. Lan başını da çekin, lan başını da Danıştın Əziz izləyicilər, gördünüz ki, bu lepkalı olan pərdələr 5 manatdır. Yəni gördünüz ki, istəsə gəlib buradan ala bilərsiniz. Bunlar da sadədir, 4 manatdır. Yəni görürsünüz, istəsə gəlib ala bilərsiniz. Heç bir problem yoxdur. Bizim məqsədimiz odur ki, yəni sizləri qiymətlərini çəkir, sizlərə təqdim edirik ki, baxın, öyrənin və gəlin alın. İstəsəz ala bilərsiniz. Qiymət neçədir? Qiymət. Qiymət 15 manat. Əzizlər, gördünüz ki, qiymət 15 manat. 13 manatdır. İstəsə, yəni gəlib buradan baxmana bilər. Gel dala. Ha
Abi, Trenin asarlığı yok üstte. Var. Trenin asarlığı var. Trenin asarlığı yok.